Əgər döyüş toqquşmaları birbaşa Ermənistan ərazisinə keçirilsə, Rusiya İrəvana bütün vacib yardımı göstərəcək. Bu bəyanatı Rusiya Xarici İşlər Nazirliyi, Ermənistanın baş naziri Nikol Paşinyanın Rusiya Prezidenti Vladimir Putinə yardımla bağlı məktubuna cavab olaraq yayıb. Bəyanatda Rusiyanın 1997-ci ildə imzalanan dostluq, əməkdaşlıq və qarşılıqlı yardım haqqında razılaşmasından irəli gələn müttəfiqlik öhdəliklərinə bağlı olduğu vurğulanıb. Star. Əgər döyüş toqquşmaları birbaşa Ermənistan ərazisində keçirilsə, razılaşmaya uyğun olaraq Rusiya İrəvana bütün yardımı göstərəcək. Yenidən Dağlıq Qarabağda konflikt tərəflərini atəşkəsə, gərginliyin deeskalasiyasına və Rusiya, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında Moskvada 10 oktyabrda əldə olunmuş razılaşmanın baza prinsipləri əsasında dinç həllin əldə olunması məqsədi ilə substantiv danışıqlara geri dönməyə çağırırıq. Statın sonu. Qeyd edək ki, Azərbaycan 27 sentyabrdan etibarən başlayan bütün döyüş fəaliyyətlərini öz ərazisi olan Qarabağda aparır. Ermənistan isə Qarabağ konfliktini genişləndirməyə və üçüncü tərəfləri, özəlliklə Rusiyanı konfliktə cəlb etməyə çalışır. Əziz izləyicilər, kanala abunə olmağı və videoları bəyənməyi unutmayın.